İbrahim surəsi Məkkədən nazil olmuşdur. 52 ayəti. Bağışlayan və mərhəban Allahın adı ilə. Əlif, lam, qaf. Ya Muhammed. Bu Quran elə bir kitabdır ki Onu sənə insanları onların öz rəbbinin izniylə zülmətlərdən nura, küfrdən imana yenilmaz qüvvət sahibi, hər cür tərifə şükrə layiq olan Allahın yoluna İslam dininə çaxtmaq üçün nazil etmişik. Elə bir Allah ki Göylərdə və yerdə nə varsa, hamısı onundur. Böyük çağ olacaqları şiddətli əzabdan ötürü. Vay kəfirlərin halına. O kəsələr ki, dünyanı axirətdən üstün tutur. İnsanları Allah yolundan döndərər. İslam dinini qəbul etməyə mane olur və o yolu əyri hala salmaq istəyirlər. Onlar haqq yoldan azıb uzaq düşmüşlər. Biz hər bir peyğəmbəri yalnız öz millətinin dilində danışan göndərdik ki, Allahın əmrlərini ona izah edə bilsin. Allah istədiyi kimsəni zəlalətə salar istədiyinə də doğru yola yönəldilər. O yeniləmaz qüvvət sahibi, hikmət sahibi idi. Biz Musaya tayfanı İsrail oğullarını zülmətdən nura çıxartdı və Allahın vaxtı ilə onlara nemət verdiyi günləri xatırlatdı. Bunda çox səbr və şükr edənlər üçün sözsüz ki, Ne çün ne ç ibretlər var deyib. Onu möcüzələrimizlə peyğəmbər göndərdik. Ya Muhammed. Xatırla ki, bir zamanı Musa öz tayfasına belə demişdi. Allahın sizə bəxş etdiyi neməti yadınıza salın. Çünki o sizi şeytan əhlinin əlindən qurtardı. Onlar sizə dəhşətli əzab verir. Oğullarınızı öldürüb kadınlarınızı özlərinə xidmət etmək üçün diri saxlıyırdılar. Bunda Rəbbiniz tərəfindən sizin üçün böyük bir imtahan vardı. Ey cemaatım, yadınıza salın ki o zaman Rəbbiniz bunu bildirmişdi. Əgər mənə şükr etsəniz, sizə olan nəmətimi artıracağam. Yox əyər nankörlük etsəniz Unutmayın ki mənim əzabım həqiqətən şiddətlidir. Musa dedi: "Əgər siz və bütün yer üzündə olanlarla körlük etsəniz, bununla Allah'a heç bir zərər yetirə bilməz. Çünki Allah heç kimə, heç nəyə möhtac deyil. O bütün məxluqatı yaratdığına görə, onsuz da öz özlüyündə hər cür təarifə şükrə layiqdir. Məyyar səndən əvvəlki Nub, Ad, Samud tayfalarının və onlardan sonra gəlib getmiş saylarını və təfsilatını ancaq Allahın bildiyi ümmətlərin xəbərləri sizə gəlib çatmadını. Peyğəmbərləri onlara açıq-aşkar möcüzələrlə gəlmişdilər. Onlar əllərini heyrətlərindən, qəzəblərindən özlərinin yaxud danışmağa imkan verməmək üçün peyğəmbərlərin ağızlarına qoyub: "Biz sizinlə göndərilən möcüzələrə və peyğəmbərliyinizə inanmırıq. Və bizi dəvət etdiyiniz din barəsində də möhkəm bir şəkk-şübə içindəyik." demişdilər. Peyğəmbərləri də Onlara belə cavab vermişdilər. Məgər göyləri və yeri yaradan Allah'a da şübhə etməyə yolarmı? Allah günahlarınızı bağışlamaq və sizə müəyyən bir vaxta qədər ömrünüzün sonuna kimi möhlət vermək sizi əzabla deyil, öz əcəlinizlə öldürmək üçün imana dəvət edir. Onlar demişdilər: Siz də bizim kimi adi bir insansınız. Bizi atalarımızın ibadət etdiklərindən döndərmək istəyirsiniz. Əgər bacarırsınızsa, sizin ibadət etdiyiniz Allahın haqq, bizim tapındığımız putların isə batıl olmasını sübut edən açıq-aşkar bir dəlil gətirin. Peyğəmbərləri onlara cavab verərək demişdilər. Bəli. Biz də sizin kimi adi bir insansınız. Lakin Allah öz bəndələrindən dilədiyinə nemət bəxş edir. Allahın izni olmadan biz sizə heç bir dəlil, möcüzə gətirə bilmərik. Buna qüdrətim çatmaz. Möminlər yalnız Allah'a təvəkkül etsinlər. Allah bizə nicat, səadət yollarını göstərdiyi halda biz nə üçün ona təvəkkül etməməliyik? Sizi Allah'ın hak yoluna davet ettiğimize göre bize verdiğiniz bütün azizyetlere elbette dözəcəyik. Təvəkkül edənlər də yalnız Allah'a təvəkkül etsinlər. Küfr edənlər peyğəmbərlərinə dedilər: "Ya sizi yurdumuzdan çıxarıb qovacağıq ya da mütləq dininizə dönəcəksiniz." Rəbbim də onlara peygamberlərə belə dəyyetdi Biz o zalimləri mütləq məhv edəcəyik Onlardan sonra da yurtlarında sizi yerləşdirəcəyik Bu varislik məqamından qiyamət günü haqq-qəsab üçün huzurumda durmaqdan və əzabından qorxanlara aiddir Peyğəmbərlər düşmənləri üzərinə qələbə çalmaqdan ötürü Allahdan kömək dilədilər. Hər bir inadkar təkcəbbür sahibi, haqqdan inadla üz döndərən və Allah'a itaat etməyi özlərinə sığışdırmayan kəfirlər isə ziyanə uğradı. Hələ qarşıda bunun ardınca cehənnəm vardır. Hər bir inadkar təkcəbbür sahibinə orada cehənnəm əhlinin bədənlərindən axan İrilni qanlı sudan içirdiləcəyidir. O irilni qanlı suyu qurtun qurdum içər, onu zorla udar. Ona hər tərəfdən bədəninin hər yerindən ölüm gələr. Lakin ölməz ki, bir dəfəlik canı qutarsın. Hələ bunun ardından daha dəhşətli bir əzab gələcəyidir. Rəbbini inkar edənlərin dünyadaki yaxşı əməlləri fırtınalı bir Günde küləyin sövrub apardığı külə Benziyor, Onlar dünyada etdikləri Emellerden heç bir fayda Elde edə bilməzdər. Budur, Hak yoldan Azıp uzaqlaşmaq. Doğru yoldan uzaq düşməyin aqibəti belədir. Məyər Allah'ın göyləri və yeri haqq olaraq yaratdığını görmürsənmi? Əgər Allah istəsə sizi yox edib yerinizə başqa bir məxluq gətirərdi. Bu Allah üçün heç də çətindir. Qiyamət günü hamı Allahın huzurunda qeyda olacaqdır. Zəiflər iman gətirməyə təkcəbür göstərənlərə deyəcəylər. Biz sizə tabe idik. İndi Allahın əzabını azacıq da olsa bizdən dəf edə bilərsizmi? Onlar belə cavab verəcəklər. Əgər Allah bizə doğru yolu göstərsəydi, biz də sizə göstərərdik. İndi ağlıyıb sızsaq da, səbir etsəydə fərq etməz. Əzabdan xilas ola bilmərik. Bizim üçün heç bir sığınacaq heç bir qurtuluş yoxdur. Heç bitdikdə cənnətliklər cənnətə, cəhənnəmliklər də cəhənnəmə daxil olduqda şeytan onu məzəmmət edən kafirlərə belə deyəcək. Allah peyğəmbərlər vasitəsi ilə sizə pis əməllərinizə görə cəhənnəmə düşəcəyiniz barədə doğru vəd vermişdi. Mən də sizə kömək edəcəyəm haxta bəd vermişdim. Amma sonra vədimə xilaf çıxdım. Əslində mənim sizin üzərinizdə heç bir hökmüm yox idi. Lakin mən sizi günah işlətməyə, Allaha asi olmağa çağırdım. Siz də mənə uydunuz. İndi məni yox, özünüzü qınayın. Nə mən sizin dadınıza çata bilərəm. Nə də siz mənim dadımı. Mən öncə dünyada sizin məni Allah'a şərik qoşmağınızı da inkar etmişdim. Qəbul etməmişdim. Həqiqətən zalimləri şiddətli bir əzab gözləyir. İman gətirib yaxşı iş görənlər isə ağaclar altından çaylar axan cənnətlərə daxil ediləcəklər. Onlar Rəbbinin izniylə orada əbədi qalacaqlar. Onların orada bir-birinə yaxud Allahın mələklərin onlara günaydınlıq verməsi salam demək olacaqdır. Məgər Allahın necə bir məsəl çəkdiyini görmürsənmi? Xoş bir söz kökü yerdə möhkəm olub, budaqları göyə ucalan gözəl bir ağac kimidir. O ağaç Rabbinin izniylə bəhrəsini hər vaxt verər. Allah insanlar üçün belə misallar çəkir ki, bəlkə düşünüb ibrət alsınlar. Ağacın kökü yerdə, budaqları göydə olduğu kimi, möminin də imanı qəlbində sabit qalır. Əməlləri isə göyə, Allahın dərgahına yüksəlib ona daim səlavət qazandırır pis söz isə yerdən qopardılmış kökü olmayan pis bir ağaca bənzəyir. Allah iman gətirənləri dünyada da axirətdə də möhkəm bir sözlə sabit qədəm edər. Allah zalimləri haqq yoldan sapdırar. Allah istədiyini edər. Ya Muhammed Meyər Allahın nemətini küfrə dəyişənləri, Allaha nankor olan və ümmətini hələk yurduna sövq edənləri görmürsənmi? Onlar cehannəmə daxil olacaqlar. Oran necə də pis sığınacaqdır. Onlar xaldı Allah yolundan döndərmək üçün ona özlərindən uydurub cürbəcür şəriklər qoşdular. Ya Muhammed onlara belədir. Hələ ki dünyada bir qədər əylənib kəyf çəkin. Axırda məskəniniz atəş olacaqdır. İman gətirən bəndələrimə də vaxtlı vaxtında lazımın can namaz qılsınlar. Heç bir alış-verişin və dostluğun mümkün olmayacağı Günahların bağışlanması üçün heç kəsdən fidyə alınmayacağı, dostluq xatirinə heç bir güzəş edilməyəcəyi gün, qiyamət günü gəlməzdən əvvəl onlara verdiyimiz ruzidən kasıblara, ehtiyacı olanlara gizli və aşkar xərcləsinlər. Göyləri və yeri yaradan göydən yağmur endirən O yağmurla sizin için ruzi olarak jürbə-jür meyvələr yetişdirən, əmri ilə dənizdə üzmək, yüklərinizi bir yerdən başqa yerə daşımaq üçün gəmiləri sizə tabe və çayları sizə ram edən Allahdır. Daim öz hədəqəsində, özləri için müəyyən olunmuş yerdə seyr edən günəşi və ayı, həmçinin Gecenin ve gündüzün sizin ihtiyarınıza verən odur. Allah sizə istədiyiniz şeylərin hamısından vermişdir. Əgər Allahın nemətlərini sayacaq olsanız, sayıb qutara bilməzsiniz. Həqiqətən insan çox zalim həm də çox lankord. Ya Muhammed, xatırla ki Bir zaman İbrahim belə demişdi: Ey Rəbbim, bu diyarı əmin-amanlıq yurdu et. Məni və oğullarımı bütlərə tapınmaqdan uzaq elə. Ey Rəbbim, o bütlər həqiqətən çox insanı haqq yoldan azdırıblar. İndi kim arxamıza gəlsə, o şübhəsiz ki məndəndir. Kim mənə qarşı çıxsa, vilsin ki tövbə edəcəyi təqdirdə sən günahları bağışlayansan bəndələrinə rəhmedənsən ey rəbbimiz mən əhli ayalımdan bəzisini İsmailı və anası Hacəri sənin Beytul Haramın Kəbənin yaxınlığında əkin bitməz bir vadidə sakin etdin ey rəbbimiz Onlar vaxtını vaxtında lazımınca namaz qılsınlar diye belə etdim. Elə et ki, insanların bir qisminin qəlbləri onlara Kəbənin ziyarətinə, əhli əyalıma mərhəmmət göstərməyə meylitsin. Onlara bu yerin ağaclarının meyvələrindən ruzi ver ki, nemətinə şükr edə bilsinlər. Ey Rəbbimiz, Sən bizim gizli saxladığımız və aşkar etdiyimiz hər şeyi bilirsən. Yerdə də, göydə də Allahdan gizli heç bir şey qalmaz. İxtiyar çağımda mənə İsmail və İshaqı bəxş etmiş Allah'a həmd olsun. Həqiqətən Rəbbim duaları eşidəndir. Ey Rəbbim, məni də naslimdən olanları da vaxtlı vaxtında lazımınca namaz qılanı ey rəbbimiz duamı qəbul buyur ey rəbbim haqq hesab çəkilən gün qiyamət günü məni ata anamı və möminləri bağışda ya muhammed allahı Zalimlərin etdikləri əməllərdən əsla qafil sanma. Allah onların cəzasını yubadır və elə bir günə saxlayar ki, həmin gün gözləri hədəqəsindən çıxar. Belə ki, onlar başlarını yuxarı qaldırıb durar, gözlərini də qırıpa bilməzlər. Onların qəlbləri də bomboşdur. İnsanları Onlara əzab gələcəyi gülünə qorxud. O gün zalimlər ey Rəbbimiz bizə biraz möhlət ver. Biz sənin dəvətini qəbul edər, iman gətirər və peyğəmbərlərə tabe olarıq deyəllər. Bəs əvvəlcə sizə heç bir zəval toxunmayacağı barədə and içməmişdiniz. Siz özlərinə zülm edənlərin yurdlarında da sakit oldunuz. Onların başına neler gətirdiyimiz də sizə bəlli oldu. Üstəlik, sizin üçün ibrətənamız məsəllər də çəkdik. Kafirlər peyğəmbərlərə və İslam dininə qarşı bacardıqları qədər hiylə qurdular. Onların hiyləsi Allah dərgahında məlumdur və buna görə cəzalarını da alacaqlar. Onların hiyləsi ilə dağlar İslam dini Onun hökmləri yerindən oynayan deyil. Ya Muhammed, Allahın peyğəmbərlərə verdiyi vədə xilaf çıxacağını sanma. Həqiqatan Allah yeniləmaz qüvvət, intiqam sahibidir. Yadda saxla. Qiyamət günü elə bir gündür ki, yer, yer kürəsi başqa bir yerlə, göylər də Başka Göylerle olmayacak. Olunacak Yer Değişip Başka Cür Yer Göylerde Başka Cür Göyler Olacak Onların Mahiyeti Şekli O Kadar Değişecek Ki Tanınmaz Hala Düşecekler Ve Onlar Bütün İnsanlar çıxıb, Çıkıp Hakkı üçün Bir Olan her şeye Galip Olan Allah'ın Hüzurunda Duracaklar O gün günahkarları qandallanmış, zəncirlə bir-birinə bağlanmış görəcəksən. Köynəkləri qatrandan olacaq. Üz gözlərini də atəş bürüyəcəkdir. Allah hər kəsə dünyada etdiyi əməllərin cəzasını vermək üçün belə edəcədir. Şübhəsiz ki Allah tezliklə haqq hesab çəkəndir. Bu Quran insanlar üçün elə bir mövzədir ki onunla həm qorxsunlar, həm Allahın tək bir tanrı olduğunu bilsinlər, həm də ağl sahibləri düşünüb ibrət alsınlar.